Bismillahir Rahmanir Rahim. Assalamu aleyk ya baqiyyatullah. Enta allazi tamla'u al-ardha qistan wa adla kama mulat zulman wa jawra. Sizləri salamlayıram, əziz və dəyərli izləcilərimiz. Yenə də Hikmet qapısı verlişində siz əzizləri salamlayıram, siz əzizlərin qonağıyıq. Bu gün də ə, mən adətən hər veriliş bitməyəndə veriliş yarımçıq qalanda, mövzu yarımçıq qalanda adətən bunu əvvəldən elan edirəm. Əgər xatırlayırsınızsınız, öncəki verilişlərimizdə bu verilişimizdə də mövzumuz, yəni mənim hazırladığım mövzu və suallar ə, bitmişdi, ancaq mövzunun aktuallığı və dəyərli ustadın ə, gözəl çıxışı, dəyərli çıxışı bəli bizləri buna sövg etdi ki, ustadı yenidən dəvət edək və bu mövzuda ikinci verilişə hazırlayaq və əminəm ki, bu verilişdə öncəki veriliş kimi çox dəyərli olacaq. Mən söhbəti çox uzatmadan dəyərli qonağımızı təqdim edim. Hüseyn İslam Firuz Yaşar, ustad Firuz Yaşar oğlu bu gün studiyamızın qonağıdır. Ustad xoş gəlmisiniz. Çox sağ olun, Rahim müəllim. Təşəkkür edirəm. Və fürsətdən istifadə edib Həm siz əziz qardaşımı, həmçinin bizi izləyən bütün müsəlman bacı və qardaşları salamlayıram və bu günlər münasibəti ilə İmam Məhdi əleyhissalamın mövrudu münasibəti ilə bütün müsəlmanların hamısını və bütün haqqsevərlərin hamısını təbrik edirəm B inşallah. Mən də öz növbəmdə sizi təbrik edirəm bu münasibətdən və dəyərlı izləcilərimizi başda ağa İmam zamanə əleyhissalam olmaqla təbrik edirəm. Ustad keçən səfərki söhbətlərinizdə Quran ayələrinə işarət etmişdiniz məktəbiyat mövzusu ilə bağlı. Əgər yenə də bu cür ayələsiz dediniz yüzlərlədir bu ayə. Bəli. Əgər bu barədə də zehninizdə digər ayələr varsa lütf edərdiniz paylaşsan. Bismillahir-rahmanir-rahim və bih nəstaîn və səllallahu alə seyyidinə Muhamməd və alihi tahirin. Allahumma ajlil vəliykəl fəraç. Amin ya Rabbi. Rəhbərlərim deyir ki, bir çox, yəni hər hansı surə, ola bilər istisna olaraq bəzi surələrdə olmasın, amma elə zəhninizə gələn hər bir surəni açsaq, orada məktəbiyyətlə bağlı ayələr vardı. Məsələn Bəqara surəsinin 3-cü ayəsi misal vurmaq olaraq. Mən üzərindən keçsəm çox üzərində dayanımayacam, amma işarə edirəm. E, Bismillahirrahmanirrahim. Zalikel kitabu la raybe fihi hudal lil muttaqin mm. allazeena yu'minuna bil ghaib. Mm. Bu elə bir kitabdır ki, heç bir şübhə yoxdur. Təqvalıları e, hidayət edəndir. Təqvalıların xüsusiyyətlərini qeyd edində, edəndə birinci xüsusiyyət olaraq urucu allazeena yu'minuna bil ghaib. Hansı ki, bunlar geybə iman mm. gətiriblər ğeyb, yəni hazır olmayan, yəni huzurun əksi ğeybdir. Əlbəttə bu ğeyb, ğeybin müxtəlif nümunələri vardır. Allah Taala üçün bizim zahiri üzvlərimizdən gizlindir. Zahiri üzvlərin dərk olunmur. Bunun ən böyük elə çamil nümunəsi Allah Taala'nın özüdür. Yəni möminlər Allah'a görmədən, zahiri gözlə görmədən iman gətirirlər. Həmçün təfsirlərdə qeyd olunmuş ğeybin başqa nümunələri cənnət, cəhənnəm, mələklər aləmi. Hı hı. Bunlar hamısı ğeybin nümunələridir və biz peygamber dediyi üçün bunlara ehtiqad və iman gətirir. Əlbəttə də, əqli dəlillər də öz yerində. Amma biz İmam Sadiq əleyhissəlamın hədisinə müraciət edəndə buyurur ki, "Əllədinə yu'minuna bil-ğayb", yəni el-qaim əleyhissəlam. <laughs> yəni möminlər, təqvalılar iman gətirəllər ğeybə. Məqsəd nədir? Qayməlis. İmam məsdəhəlləhə <laughs> İm əleyhissəlam. Əvəzə qaim kəlməsi. Buna da diqqət edir. Rahib məndə çox önəmlidir. Həm İmam Sadiq, həm İmam Baqir, həm digər imamların E, biz e, məktəbiyyətla bağlı olan hədislərə müraciət edəndə əksərən görürsən ki, bu qaim kəlməsindən istifadə edirlər. Hətta imamdan soruşurlar ki, ya binə Rasulullah, imam Sadiq əleyhissalam və ya digər imamlardan siz məcər qaim deyilsiniz? Qaim lüğətdə ayağa durmaq mənasındadır, amma burada da xüsusi termindir, yəni haqq uğrunda qiyam edən. İmam buyurur ki, kulluna bizlərdən hamımız, yəni biz Əhləbeyt imamlar hamımız qaimik. Amma o qaim yalnız və yalnız sonun, Hı -hı. son xilascara deyilər. Bu, bu bir nümunədir Bəqara surəsinin 3-cü ayəsi. Hı -hı. Ali İmran surəsinin 30-cu ayəsinə biz diqqət edək. Allah təala o ayəd, ayədə buyurur ki, ya ey yuhəlləzinin əmənu isbiru və sabiru və rabitu. Zahirünə baxanda Allah təala bizləri səbrə dəvət edir. Ey möminlər, səbirli olun. Və sabiru bir-birinizi səbrə dəvət bə edin. Bə sabiru müfəalla babundandır. Xüsusən bu iş istifadə olunur ki, yəni insan əgər mən səbrli deyirləmsə, sən bir mömin olaraq mənə səbrə təşviq eləyəsən, səbrə dəvət edəsən, mən də bunun müqabilində. Necə ki, o Əsir surəsində də var da, təvassa biz səbir, səbrə tövsiyə edəllər. Və rabitu. Rabitu da adətən deyirlər ki, bu murabətə gəlməsindən götürülüb o şəxslərə deyirlər ki, yəni ə e, düşmənlə müqabilidə İslam e, məmləkətini qoruyanlara murabit deyillər. Murabit yəni bir fərz eləyir ki, hal-hazırda bizim Azərbaycan əskərləri Qarabağı qorumaq üçün düşmənin müqabilində orada qor. Onu murabit deyillər. Bu ən zahiri mənasında və zahiri mənada öz yerində həccətdir, heç şübhə yoxdur. Amma imamlardan nəql olunan hədislər əsasında görüşü vəsbiru e, səbirid, yəni deyirurlar ki, əmənası qeybət dövründə vacibatı əmələ gətirməliydi səbirlə onun çünki hədislərdə də əsasən səbri 3 dəstəyə bölürdülər də bu cür bəzən səbir ibarətdir vacibatı əməl eləməkdə bəzən ə e, günahların müqavimdə səbir eləməli. Bəzən də müsibətlərdə uh -huh. müxtəlif cür səbri vardır. Uh -huh. Ədaül vacib vacibi əda eləməli bu qədər də rahat deyil və sabiri mən istəyirəm bu var rabitü kəlməsinin uh -huh. mənasını edəm. Və rabitiyə gəldik İmam buyurur ki, "Və rabitu imam məhumul imam məkumul muntəzər." Uh -huh. O intizarın çəkilən imamınızla əlaqəniz olsun. Uh -huh probitəniz olsun. Baxın, zahirində görəndə məktəbiyyətin heç bir əlaqəsi, əlaqəsi yoxdur və biz də ayənin zahiri mənu ilə deyil, elə ayənin mənası, zahiri mənası budur. Amma bunun kənarında Əhləvəyit imamlar görürsən, bunu məna edirlər Əhləbeytdən. Bu da Al-İmran surəsində. Biz Nisa surəsinə, yəni ardıcıl gedəndə, Nisa surəsinə müraciət edəndə məşhur ayə itaat ayəsi. Atiullah və tiur rasul və ulül əmrim minkum. Ulül əmrim minkum. Cabir ibn Abdullahı Ənsari deyib, bu ayə nazirl olduqdan sonra mən peyğəmbərə dedim ya Resulullah Allah Taala bu ətiyullah Allahı tanıdıq və itaat edir. Və ətiyur rasul Resulun tanıyırıq sənsə sənə itaat edirik. Bunu bildik. Bunları bildik <laughs> və ulul əmri minkum sizdən olan əmir sahibləri. Bəs bunlar kimdir? Peyğəmbərimiz orada buyurur ki, hum xuləfa u min ba'd. Onlar məndən sonra olan mənim xəlifələrimdir. İsna əşər 12 Bunki nəfərdir. Əvvəlləhum Əliyün və axiruhum Əl-Mehdi. Əvvəli, görürsən, həmin itaat ayətini İmam Ə Əziz Peyğəmbərimiz bəlum. məna edəndə ey ulul əmrdən biri 12-incisi, sonuncusu İmam Mehdi əleyhissalamdır. Və bu barədə çoxlu ayələr var. Mən xüsusi olaraq Qəssəs surəsinin 5-ci ayəsində ikrar eləmək istəyirəm. Qəssəs surəsinin 5-ci ayələri o ayələrdəndir ki, o da Əhli Beyti imamları barəsində və məxsusən İmam Zaman əleyhissəlam barəsindədir. Allah təala buyurur ki: "Və nuridü an-nammuna aləlləzīna stuz'ifū fil-ardı və naj'aləhum a'imətan və naj'aləhum ul-vārisīn." Buru ki biz iradə etmişik. Allah təalanın da 2 növ iradəsi var. Deyillər ki, bir iradə-təşriəisi var, bir iradə-təkvinisi var. İradə-təşriəi məsələn Allah təala istəyib sən mən namaz qılmaq. Allah Tala istəyibsə mən günah eləmirəm. Sən mən dedikdə, yəni bütün bizlərik ki, Allah bəndəsiyik. Bu Allahın təşrihi iradəsidir. Amma Rahi müəllim, mən sizdən soruşuram, var da həyatda məsəl namaz qılmayanlar? Bəli. Çox çoxdur. Bəli. O qədər insanlar var namaz qılmayan. O vaq o qədər insanlar var Allah deyir ki, günah etməyin, onlar günah edirlər. Bəli. Bu niyəcün böy Allah Taalanın istədiyi həyata keçmədi? İ e, bu təşriq aləmindədir, qanun aləmindədir. Allah Taala qanun aləmində insanlara bu ixtiyarı verib ki, Hı -hı. mən sizə ixtiyar sahibi qərar verdim. Mən istəyirəm ki, iradənizdən öz ixtiyarına istifadə edib bu kamala doğru hərəkət edəcəsiniz. Burada icbar yoxdur. Yəni Allah Taala insanı robot kimi yaratmıb ki, onu elə yaratsın ki, ancaq mələklər kimi ancaq ibadət ehli olsun. İnsan insanlığı onun ixtiyarında dır. Allah-ın bir növ iradəsi də vardı, ona deyilir iradəi təkvini. təkvini. təkvinin. Təkvinin yaradılmış aləmində olan iradə. Allah Taala'nın yaradılmış aləmində olan iradəsi mütləq gerə həyata keçsin. Məsələn, e, təhhir ayəsi çi var? Əhsab surəsinin 33-cü ayəsi. İnnama <laughs> yuridullah Allah iradəyilib. Buna deyilir iradə təşkili. Yəni Allah təlaləcə təşkilin aləmində innama əmruhu iza ərada şey'en an yaqul lahu kun feyakun. <laughs> Allah təalanın əmri belədir. Bir şeyi iradə elədi. Ona deyir ol, mütləq həyata keçir. Xilafı yoxdur. Bu hansı iradədir? İradəyə təşkilin, təşkilin aləmində. Buraya da diqqət elə. Və nuru yidu. Allah təlalə ki biz iradə etmişik bunu. Nəyə? Anna munna alal lazina stuzifu. Belə ki minnət qoyaq. Əlbəttə burada minnətin də xüsusi mənası var. Hə. Adətən əxlaq elmində bizə deyirlər ki, yaxşı iş etdikdə heç vaq minnət Qoyma. qoymayın. O minnət əxlaqdadır. Yəni Hı. bir bir nəfərə bir yaxşılıq elədin də üzünə vurmuyasan ki, mən bunu sənə eləmişəm. Bu əməlləri batildir. Allah təala Bəqərə surəsində vurur ki, və la tutubdur əməllərin bilmännivələzə minnət qoymaqla bu minnət mənfi minnətdir. Amma Allah təala ki, burada minnətin başqa bir mənası da var deyirlər ki, böyük nimətə adətən Allah təala minnət deyir. Məsələn Allah Teala Qur'an içərim bir ayəsində peyğəmbəri peyğəmbərlər göndərəndə burada bir ayədə buyuruşu ləq "Ləqad mənəllahu ələl mu'minīna izbə əsafīhim rasūlən." Allah Teala minnət qoydu. Beisədi. Min minnət eləyin yəni Allah Teala böyük bir neməti sizin ixtiyarına qoydu. Bəli. Burada da Allah Teala ki, minnəti özünə nisbət verir bu mənanədədir. Yəni Allah Teala böyük bir neməti əlləzīn uktaslar içə is ustuz ifu fil-ərd yer üzündə onların haqqları əllərindən alınıb onlara böyük bir nimət verir. O nimət nədir? və nəcəlləhum əimmetən və nəcəlləhum ul-varisən. Onlar biləşik imam qərar verir və onları yer üzünün varisləri qərar verir. Bu da əhləbeyt imamları barəsindədir ki, nəcəlləhum ul-əimma və nəcəlləhum ul-varisun bilirük ki, baxın peyğəmbərdən sonra bu axın vayraq ki, onlarla bəlkə də çox e, hədislər vardı ki İsna əşər hədisi Peyğəmbərimiz buyurur ki, hətta misal da vurur bəzən. Bənzədir necə Həzrət Musa'nın özündən sonra 12 dənə nüqəbası var idi. Nüqəbayi ibn İsrail. Əh. Necə ki Həzrət İsa'nın 12 dənə həvariyyunları var idi. Məndən də sonra mənim xəlifələrim 12 dənədir. Əh. Bu müttəbəqədir hədislərdən də, sünniyyə qaynaqlara. Onlar yəni sünnilər də inkar edə bilmirlər 12 xəlifə hədisini. Düzəldə bilmirlər. <laughs> Deyirlər <Deyilər> ki, başqalardır. Yərirəm <laughs> ki, o qədər ə e, məlumdur ki peyğəmbər dəfələrlə bunu buyurub və görürük ki bizim etiqad bəstədiyimiz 12 imamların hamısının haqqı əllərindən alındı Həzrət Əli (ə.s.) bütün peyğəmbər dünyasını Hı. dəyişməmiş. Peyğəmbərimizin dəfin, kəfin mərasimində məşğuldur Həzrətə Əli (ə.s.) özləri üçün xəlifə təyin ediblər. Məzlumcasına. Məzlumcasına. Bəli, İmam Həsən (ə.s.), İmam Hüseyn (ə.s.) foziləti bu digər imamlardakı məlumdur. Amma Allah Taala bu su biz bunu iradə etmişik və mütləq şəkildə həyata Hı. iradə iradəi təçvinidir. Nə vaxt həyata keçəcəyidir? İnşallah anza. Son xəlifə, bax Heyran varımız xatəm olan Ənbiyadi İmam Məhdi (ə.s) xatəmül əvfiyadi. O sonuncu vəsinin vasitəsilə Allah təalanın bu iradəsi mütləq şəkildə həyata keçməlidir, keçəcək, inşallah ustad. Ustad, biz danışırıq bu Allahın vədi həyata keçəcək, nə zaman? Nə zaman hə. həyata keçəcək? Çox gözəl sualdır, Rahib müəllim. Bəli, bizim etiqadımız budur və mütləq şəkildə həyata keçəcədir bu Allahın vədəsidir. Amma nə vaxt? Bu nə vaxt sualına cavab vermək üçün e, bu məsələyə də açıqlama gətirmək lazımdır ki, o son imam nə sün geybə çəkdi. Nə üçün bizdən ghaibdir? Mən bunu məktəbviyyat barəsində elə müxtəlif yerlərdə danışanda Xacanın Xazanəsi Rəddin Tusil'in bir cümləsi var son imam barəsində o yadıma düşür və deyirəm də və üzərində də dayanıram. Buyurur ki, vücud-u lutfun son, yəni ilahi höccətin yer üzündə mövcud olması varlığı bir dənə lütfdür. Bəli. Və təsərrüfuhu lütfun axır, əgər aramızda olsaydı, bizim onu əlimiz çatşıydı. Bəli, başqa bir lütf olardı. Davamında buca və ədəmuhu minnə. Buyurun, buyurun. O təsərrüfün olmaması bizdəndir. Səbəbi bizdir. 11 dənə imam gəldi, insanlar himayət edəmədi. Əziz fəda ola xanım Zəhra salamullah aleyhinin bir cümləsi var da peyğəmbərdən nəql edir həqiqətə deyir ki məsəli İmamı kə məsəli Kəbə. İmamın məsəli Kəbənin məsəli kimidir. Necə Kəbənin ətrafına təvafü edərlər, gərək insanlar da İmamın ətrafına təvafüləsinlər. Mən həmişə bunu qeyd edirəm. İmam Həsən əleyhissəlamı biz tarixdə məzlum kimi qələmə verilirlər bəzən. Çünki nə üçün sülh elədi? Amma bir halda ki, İmam Həsən əl-Əsəm əvvəl sülh eləmək istəmirdi. Həc məcbur edildi. Məcbur edildi və hətta öz dostları onun elədiyə təc qoydu. Mən bunları müqəddimə olaraq qeyd eləmək istəyirəm ki, İmam Zaman əleyhissalam nə üçün zuhur eləmir? Baxın, nə üçün e, həzrəti Həsən əleyhissalam məcbur olur Muaviyəninə sülh eləməyə? dostları olmur, köməkçisi hə. olmur. Nə üçün İmam Hüseynəli əleyhissalam zahirdə məğlub olur Kərbəlada, özü və ətrafındakı olan şəhid olurlar? Hə. Çünki Həlmin nasirin yensurunu deyəndə, hətta eşidənlər belə cavab vermirlər, ləbbeyş demirlər, kömək edə bilmirlər, amma İmam orada özünün şəhid olmağını İslamın xeyrinə olaraq e, vacib bilir. Hı. Və digər imamlarda görürük tarix boyu. Sual budur ki, İmam nə üçün qeybə çəkilib? Sən nə niyə zuhuru eləmirdən qabaq niyə qeybə çəkildi? Onun amillərindən biri, əlbəttə, hədislərdə müxtəlif amillərə işarə olunub. Ən mühüm amillərdən biri ədəmuh minnad ədəmuh minna, yəni hal-hazırdakı bizim aramızda yoxdur, hakimiyyət qura bilmir, biz onun feyzindən istifadə edə bilmirik. Onun ən böyük səbəbcəri bizik. Elbetə başqa səbəblər də var məsələn bir sıra hədislərdə gəlir ki, imamın geyibə çəkilməsi sirrun minəsirrullah. Allahın sirlərindən bir sirdir. Bəzən hədislərdə qeyd olunmuş ki, insanların imtahanıdır. Həqiqətən də bir növ imtahandır ki, imam zaman aleyhissalamin də ilişəcəyi geyibi o qədər uzun çəkəcək ki, hətta ona etiqad edənlər belə bəziləri etiqadlarından əl götürəcək. Əli əli götürəcəklər. Bu çox önəmli. Mən də başqa yerlərdə də danışmışam. Axirəz zamanında din saxlamaq, iman saxlamaq həddindən artıq çox çətin olacaq. Biz tələsməməliyik. Hədislərdə qeyd olunub ki, imamın zuhurunu biz istəyək, təcil Hədisdə axirətdə dua ilə təəcil-i fərz, fərzin tez olmağı üçün dua edək, istəyək, amma tələsməyək. Çünki o Allahın bir sirridir e, və Allahın bir istəyidir. Allahın istəyi olanı həyata keçirəcədir. Amma hədislərə müraciət edəndə, böyük alimlərin bu barədə çalamlarına müraciət edəndə buyururlar ki, İmam Mahdi (s.ə.v.) zuhur etməsi üçün ən əsas 4 dənə şərt olmalıdır. Bu 4 dənə Biz oxummuşuq, siz də gözəl bir, buyurur ki, izən təfəşşürt, in təfəl məşruhtnaşrut. Əgər şərt olmasa, məşrut olmaz. Məşrut da həyata keçilməyəcək. Yəni əgər bu şərtlər həyata keçərsə, Allahın da iradəsi bunların kənarlarında olarsa, mütləq şəkildə İmam zuhur eləməlidir. Bunu da işarə edim ki, Rahim müəllim çox əhəmiylidir. Bəzən bizlər qarışdırırıq. Bir zuhur nişanələri var. Bir zuhurun şərtləri var. Zuhurun nişanələri 5 dənədir, hətmi olan nişanələr. Başqa əlamətlər də deyiblər, onlar adətən deyirlər ki, əşratus saətdir. Qiyamətin əlamətləridir, yəni qiyamətdən öncə baş verən e, hadisələrdir. Bəzən insan həyatında, bəzən təbiətdə bəzi hadisələr baş verəcək qiyamətdən qabaq. Amma zuhurla əlaqədar olan əlamətlər 5 dənədir. Amma ayə bunların birbaşa səbəb olaraq İmamın zuhurunda təsiri var yoxsa yox bu özü başqa bir bəhsdir. Bunların o qədər təsiri yoxdur. O ki təsiri var İmamın zuhuru ilə bu 4 dənə şərtdir. 4 dörd dənənin 4-ü də olmalıdır. Onlardan biri deyir ki İmam məhdi əleyhissəlam gələndən sonra işi nədir? Missiyası nədir? Risaləti nədir? Dünya səviyyəsində Adalət ha əsasında hakimiyyət qurub ilahi göstəriciləri həyatda gerçəkləşdirin bəli. Bunun üçün deyirlər ki, dünyanı iradə idarə etmək üçün ən əsaslı gərək ədalətli bir xətim olsun bəli. Çünki buna çə etiqadımız var və elə imamın özüdür. İmamlər ən ki ədalət, bəlkə imamlar barəsində biz deyirik ki, ədalət məsumdular bəli. Məsumdular. Bu imamın özüdür. İkinci şərt deyir ki, dünyanı id idarə etmək üçün kamil bir qanun olmalıdır. Bu deyir ki, buna da bizim etiqadımız elə Qurandır. Çünki Allah təala Quranı göndərib və peyğəmbərin sünnəti Hı -hı. ən gözəl qanunlardır. İnsanları idarə etmək üçün qanunlar Quranda və sünnətdə qeyd olunub. İmam Zaman (ə.s.) da gəldikdən sonra dünyanı ilə ilahi qanunlarla idarə edəcək. Bəs bu 4 dənə şərtin ikisi hal-hazırda mövcuddur ədalətli məsum bir hakim və dünyanı idarə etmək üçün qanun. 3-nü 4 bizlərin əlindədir. 3-cü nədir? Xüsusi köməkçiləri. Ki hədislərdə gəlmişdir ki, bu ən azından 313 nəfərdir. Çoxlu hədislər və bu keçən verilərsədə işarə elədiyü ki, Bəqara surəsinin 148-ci ayədə o 313 nəfər Yəni İmam zamanı istəmsə zuhur etdikdən sonra şəhəbənin ətrafında cəm olur, beyət edir. Lakin 313 nəfər o şəxslərdir ki, yəni bir fərz ilə Həzrət Əli əleyhissəlamın kənarında olan malikə əşyalar kimi. Bunlar sadə insanlar deyir. Hər adamın ləyaqəti yoxdur. 313 nəfərdən biri olsun. Ola bilər, ha, bir nəfər mütçdiyi dul olsun alim olsun, çox savadlı olsun, təqvazlı da olsun, amma bu kifayət eləmir. Bunlar lazımdır, amma dünyanı idarə etmək üçün xüsusi köməkçilər, o 313 nəfərin xüsusi, necə deyirlər, xüsusiyyətləri vardı ki, gərək olmalıdı. Bu xüsusi köməkçilər 4-cü önəmlidir. Yəni biz üç, o 3-dən ola bilməsəydə, o 313 nəfərdən ola bilməsəydə, hətta bir hədis yadıma düşdü, deyirlər ki, düzdür. İnsanlar na ümid olmasın. 313 nəfər e, çox azdır. Biz ümid eləyə bilmirik o 313 nəfərdən biri olaq. Amma vardır ki, hədislərdə İmam Məhdi (əleyhissalam) e, Məkkədə zuhur etdikdən sonra qiyam etmək üçün 10 minindən çox qoşun olacaqdır. 10 <laughs> minindən çox qoşunu məlum olur ki, bu 313 nəfər xüsusi insanlardır. 10 minindən çox artıb o qoşundur ki, komandir o, də demək olar bunlara idara edənlər hmm. ola bilər və məruzəişdir. Necə məsələn görsün e, müharibələrdə ilə ön cəbhə idi. Xüsusi siyasətdə, yəni idarə etmək üçün bir məntəqəni, bir ölkəni hmm. deyək, məsələn fərz edəyik ki, İmam Zaman (ə.s.) bir nəfəri göndərir Afrikaya. Oranı hə. idarə etməsi üçün xüsusi bir insanlar olmalıdır. 313 nəfərdən deyirəm ki, ola bilməz idi, ən azından o 10-dən hə. biri hə. ola bilər. Bunun üçün zəhmət çəkəyik. Şey, 4-cü şərt ümumi istəy idi. Bu çox əhəmilidir. Əziz tamaşaçılara diqqət eləsin. Gərək çalışaq, səyləyə həqiqətən İmam Zaman (ə.s.)-ın zuhuru üçün. Mən özümə sual verirəm, mənim hazırlığım vardı. Hər bir insan özünə sual eləsin və soruşsun. Niyə İmam Zaman gəlmir? Nə üçün Allah Tala bu qədər hazırda biz dünyaya baxırıq, dünyada az zülm yoxdur, baş alıb gedir. Bir sıra hədislərdə vardı ki, siz də işarə elədiniz ə veriləşin əvvəlindəki ya imam sən o şəxsən ki dünyanı zülmən dolduqdan sonra ədalətlə dolduracaqsın zülmən dolduqdan sonra dünyanın hansı bir yerindən adı aqparsan görürsən ki orada zülm başalıb gedir hər bir məntəqədə buna vaxt gələcək imam zamanəli salam nə isə əlbəttə zülmün çox olması imamın zuhurunda təsiri yoxdur terminoloji baxımdan deyillər yəni elmi baxımdan İmam Zaman alayhissalamun zuhur zərfi, zuhur zamanı elə bir zamandır ki, o zamanda zülm çox olacaq. Hı -hı. Amma nəinki biz deyirik zülmü çoxaldıq, İmam Zaman gəlsin, xeyr. Bu əsla bu 4 dənə şərt önəmlidir ki, ikisi hal-hazırda mövcuddur, ikisi sənin, mənim və bizi izləyənlərin Dali. əlindədir. Dali. Bunun üçün biz ki deyirik ki, insanlar zuhur üçün hazır olsun, yəni özünü bir müsəlman kimi fərdi baxımdan diləsən islah eləsən. O qədər hədislər də vardı. İmam Sadiqi İmam Baqir əleyhissəlamdan hədis nəql olunub ki, deyir ki, "İnna li sahibi hazi al-amr lagaybatan." Bu sahibi əmrinin sahibi üçün işarədir İmaməhdə əleyhissəlamə qeybət olacaqdır. Bəzən deyirlər qeybətən və heyrə. Elə qeybət olacaq ki, insanlar heyranlıqda qalacaqlar. Kimə müraciət eləsinlər bilməyəcəklər. Bəs belə bir zamandakı qeybətdədir və insanlar heyrat içindədir. Bəs nə eləsinlər insanlar? İmam özü buyurur ki: "Vəlliyətdə qillahə əbdu". Əh, əh. Allah bəndəsə gerə təqvanı riayət eləsən. Yəni biz əgər bu çox əhəmiylidir və gərək hər birimiz bir ruhani olaraq din xadimi olaraq bu məsələyə işarə edək. Bəzən bilmirlər. Biz nə qədər öz vəzifəmizə, təklifimizə əmal etməmişik. Bir o qədər zuhurun gecikməyində bizim mənfi təsirimiz var. Əksinə, əgər özümüzü islah edib, özümüzün Allah müqabilində təklifimizə bacardığımız qədərində, indi ola bilər bəzi şeylər bizim imkanımızdan xarizdə. Yo, o qədər ki bacarırsan, Allah təala da Quranda buca vəttəqulləhə məstətə tum, o qədər ki bacarırsan, təqvan riayət edin. Əgər biz edəriksə Bunun da birbaşa təsiri var Zuhurun tezləşməsində. Yəni belə fikirləşməmək ki, axı mən nə edə bilərəm Zuhur üçün? Xeyr, sən elə özünü islah etsən, elə İmam Zaman əleyhissəlam Zuhuru üçün bir zəmin yaratmış olursan. Hı hı. Çox əhəmiyyətlidir. Baxın, qeybət dövründür bu qeybət dövründə də bizim çoxlu vəzifələrimiz var da. Yəni belə deyil ki, e, deyək ki, İmam Zaman əleyhissəlam özü gələcək, hər şeyi özü həll edəcək, bizim heç bir vəzifəmiz yox yoxdur. Xeyr, bizim çox vəzifəmiz vardı. İmam zaman əleyhissalam gələndən sonra ola bilər bizim vəzifələrimiz biraz azalsın və kiçilsin, amma hal-hazırda vəzifələrimiz çox böyükdür, ağırdır, gərək riayət edə. Onlardan biri nədir? Bəlkə onlarla hədis var, bəlkə də çox peyğəmbərimizdən də digər imamlardan da. Çünki əfzəvlə ibadəti intizarul fərəc. Bəli. Ən böyük ibadat fərəcin intizarında olmaqdır. Fərəcim bir mənasən İmamə mühtərisim gəlməsin, zuhuru. Amma fərz burada ümumi mənada, yəni qurtuluşdur. Lakin qurtulmuş qurtuluşumuz İmamın Əliyinin olduğu üçün biz məna edirik İmam Mehdi əleyhissəlamın zuhuru. İntizar nədir? Yəni Rahib qardaş, siz özünüzə, mən özümə və tamaşaçılara özləriniz soruşun, həqiqətən biz intizar ehliyiyə yoxsa yox? İntizar ehlinin bir xüsusiyyəti budur ki, həmişə narahatçılıq hissi Hı -hı. keçirdir. Həmişə narahatdır. Nədən narahatdır? Nə üçün İmam gəlmir? Bəli. Bu mənə yaxın olan və mənim həyatımda, və əmin necə deyirlər, e, mənim həyatımın davamında bu qədər təsirə malik olan İmam nə üçün yoxdur? Hı -hı. Və, və həqiqətən bu mənada narahatçılıq hissi keçirdiririk, özümüzə sual verək və özümüzdə özümüzə, özümüzə cavab verək. Çox əhəmilidir. Nudbə duası ki, cümə günləri oxunur, əsəb baxdı. Nudbənin mənası nədir? Mən Zavar başqa bir verilişdə də demişdim, nədübə narahı etmək mənasında. Narahatçılıq mənasında. Nədən narahat? narahat olmalıyıq. Elə növbət olsa özünün bir hissəsində deyir ki, Əzizunu əleyyə an eral xalqə vəla tura. Mən üçün çox çətindir bəli. Yəni həqiqətən çətindir. Elə bunu dildə deyir. Bəli. Yəni biz əgər imamı tanısaq, həqiqi mənada tanısa o narahatçılıq hissində keçirdərik. Həqiqi mənada. Və ən böyük İndi ola bilər bəziləri deyəcək, "Axı bu hiss bizdə yoxdur, bəs nə ümid olmalı? Xeyr, nə ümid olmalı? Bu hiss yoxdur, səbəbi vardır. Hı -hı. Səbəbi nədir? Lazımı olan mərifəti İmama nisbətdə Hı -hı. Hı -hı. əldə etməmişik və qeybət dövründə oxunan dualardan biri sizi gözəl bir cisiniz. Bəzən deyirlər, qunutda oxusuz da yaxşı olar. Allahumma arifni nafsak fa innaka illam tu'arrifni nafsak la ma'rifa rasulak. Allahumma arifni nabiyyak fa innaka illam tu'arrif nabiyyak la ma'rifhu hujjatak. Allahumma arifni hujjatak. Ilahi öz hüccətini mənə tanıtdı. Qeybət dövründə oxunan duadır ya. Nə üçün? Fa innaka illam tu'arrifni hujjatak zalalatu 'indi. Sən öz hüccətini mənə tanıtdınsa dindən çıxarda, çıxaraq. Yəni həccəti tanımaqlığın bu qədər əhəmiyyəti var və çoxlu vəzifələri var. Biz salışaq imamı tanıyaq, zahiri mənada tanımaq yox. Ola bilər hamımız Şiəyə deyir ki, 12-ci imamımızdır, məlumdur, atası da imam 11-ci imamımız İmam Həsən əs-Səcərerilə salamdır. Bu qədər hamı tanıya bilər. O imamı imam kimi tanımaq lazımdır. Sərf məlumat kimi yox. Bəli. Məsələn siz gözəl işarə elədiniz. Məsələn qeybət məsələsi. Axı nə üçün imam qeybət çəkilib? Niyəcün zühur etmir bu suallar çünki gözəl ki. şəkildə verdiniz. Əgər bunların cavabını alarıqsa, həqiqi məana da imamı mənəfətimiz olar. Hal-hazırda biz bilirik, bizə etiqadımız vardır və hədislərdə də şar olunub ki, "Ləvlələr hüccə ilə səhətil ardu bi əhliha." Bən Əgər yer üzündə ilahi hüccət olmasa, yer üzü öz əhlin udar. Bəli. Bunun mənası nədir? Bunun mənası budur ki, Allahla məxluqat arasında feyiz vasitəsi ilahi hüccətdir. Ona görə mən dedim ki, yaşan vasitəsi bizim həyatımızın davamımı həmin o imama bağlıdır. Əli, əli. Bu formada biz imamı tanımalıyıq. Bu formada imamı tanıyırıq. Həmin onu deyəsək, vücudu, lütfun, təsərrufun lütfun, axir və adam hümminə artıq o bizə şamil olmasın. Tanıyarıq, narahat olarıq gəlməmək üçün və çoxlu dua edək. Zuhur üçün İmam Mehdi əleyhissəlamın salamətçiliyi üçün xüsusi dua ki, Allahumme qulni vəliyyekal duası çox əhəmiylidir və imamla o Ali İmran surasının axırıncı ayəsində qeyd olunduğu kimi imamla təfsirini əsasən heç vaq əlaqəmizi kəsməyək. İmamla irtibatımızı qoruyub saxlayaq. İnşallah eliyə e bilə o həqiqi müntəzirlərdən olaqça o, əfzəlül ibadəti intizarul farac və yaxta peyğəmbər bu ki, əfzəlül əməli ümməti. Mənim ümmətimin əməllərinin arasında ən üstünü intizardır. Ustad qeyd etdiniz ki, imamla əlaqəni kəsməyək. İmamla necə əlaqə quraq? Çox önəmlidir e, və yerində sualı vurğuladınız. E, bir çox dualar vardı, sırf İmam Məhdi əleyhissəlamla bağlıdır. Yəni biz necə İmamdan əlaqəni kəsməyə bilərik? Əvvələn bunu nəzərə alın ki, İmam həyyo hazırdır. Yəni qayıb olan həqiqətdə biz, bu, bir cür. Bu biraz irfani mənaddır. Biz deyirik ki, İmam qayıbdır. Amma əslində biz e, qayıbı. Yəni İmam zamanı əslin həyə hazırdır. Hər hətta bəhdislərdə gəlib ki, İmam bəzən sizin məscidlərinizə daxil olur. Necə xalçalarınızın üzərinizə ayağı mübarış ayağın qoyur məclislərə də. Bəli, o sizi görür. Hı -hı siz onu görmürsünüz. Hətta bəzi hədislərdə var. Ki, hətta siz onu görürsünüz və onu Tanımırsın. tanımırsınız. Bunu, bu bu etiqadı özümüzdə formallaşaq ki, İmam həyidir, bizi görür, bizim hətta əməllərimiz ona həftədə ən azından bir dəfə, 2 dəfə ərzə olunur. Bu baxımdan mən bir neçə məsələyə işarə edirəm ki, birincisi həm dua məsələsidir. Bu duaları oxuyaq. Fəraç duası, İmamı salamatlıq işarə elədim də salamatçılıq duası kimlər üçündür? Nudbə duası, ziyarət-i ali yəsər, ali yəsrin ziyarəti. Bunlar hamısı İmam Mehdi əleyhissəlamla bağlıdır. Mən verilislərin birində işarə eləmişdim, indi də yadıma düşdü. Yerdəcə bu Nudbə duası nə vaxt oxunur? İmam zaman əleyhissəlam zuhur edəndən sonra oxuyacağıq. İmam zaman zuhur edəndən sonra mənası nədir? Əzizün ələyən ərəl xalqə vəlatür. Elə orada da İmamı artıq görəcəksən. Bir dualar vasitəsilə, ikinci İmam tərəfindən sədaqə verək. Baxın, çox önəmlidir. İmamın bizim sədaqəmizə ehtiyacı yoxdur. Lakin bizim ehtiyacımız vardı ki, imam tərəfindən sədaqə verək ki, bu formada da öz iradətimizi, istəyimizi, məhəbbətimizi imama göstərək. Sədaqə verməyə vasitə, İmamın salamətliyi haqqında dua eləmək vasitəsi, namaz qılıb hədiyyə vermək və namaz qılıb bəli. hədiyyə eləməyəlik vasitə. Hətta Quran oxuyaq onun tərəfində. Vardı hədislərdə, müznə ravi deyir ki, mən xanım Zəhra tərəfindən, İmama deyir ki, xanım Zəhranın tərəfindən Quran oxuyuram. Deyir çox gözəl edirsən. Buların hamısı öz yerində, lazımdır və İmamla əlaqənin müxtəlif nümunələridir. Bəli. Bu səbətdən mən belə başa düşdüm ki, həqiqi müntəz müntəzir ağadır. Biz deyirik. Bəli, bəli həqiqət. Ağam bizə gözəl. Bəli, bəli. Biz özümüzə gələk. Bəli, həqiqətən bəli. də herlədim mən o ki, dedim axı biz həqiqətən biz qayıb iç Imam qayıb deyil. Ustadların birindən bir bu misalı eşitdim, zehnimdə qalıb. Yəni baxın, e, hətta hədislərdə də bu cəhətdən İmamı günəşə oxşadıblar. Deyirlər Hı. ki, biz İmamdan necə faydalanarıq? Deyir ki, günəş buludun arxasında olanda onun faydası Hı -hı. olmur. İmam da qeybdə olanda onun faydası vardı. Bunu əsasən ustad deyirdi ki, deyir ki, e, yer göy üzündə əgər buludlar olanda e, günəş gizlidə yoxsa biz o kəs ki deyir ki, samolyotla qalxır buludlardan üstə <laughs> çox gözəl. Görsən ki o günəşi görə bilir. Deyir ki, biz də eləyə bilərik. O hicablarçı vardı, o maneələr vardı. Ki, onu kənara qoymaq vasitəsilə İmamə görə bilərük. Hicab həqiqətən bizim özümüzdədir, İmamda, i̇mamda deyil. deyil. Allah andörmürüz bu əliyinə xatir. İmam Zaman əleyhissalam zohurunu təcil eləsin və bizləri də o həzrətə layiqili müntəzirlərdən və şialərdən qərar versin. Amin inşallah. Sizin duanızızı da aldıq. Bəli, feyz aldıq. Sağ olun. Təşəkkür edirik ustad. Bizim dəvətimizi qəbul etdiniz. Öz dəyərli vaxtınızı vəzifəmizdir. Mən xoşbəxt xoş oldum ki, Bə. bu verilişə iştirak elədim. Xüsusən də sizin aparıcılığınızla xoş oldu edir. mənim üçün də. Bizim üçün də xoş yalnız təşəkkür edirik bir daha. Bəli əziz izləyicilərimiz, bugünkü verilişdə sonunda gəldik. Mən həqiqətən çox feziab oldum dəyərlı ustadın söhbətlərindən. Do doymaq olmur. Ona görə də bir verilişdə ustaddan qərar qoyduq. Təşəkkür edirəm ustadə ki, bizim sözümüzü yerə salmadı, dəvətimizi yerə salmadı, dəvətimizi qəbul elədi və belə bir gözəl veriliş alındı. Mən də öz növbəmdə sizləri təbrik edirəm bu mübarək günlər münasibəti ilə və Allahdan təmanə edirəm ki, bizləri o həzrətin həqiqi şiələrindən və həqiqi muntəzirlərindən qərar versin. Sizləri Allaha tapşıdıram. Sağ olun, salamat qalın.